Hər vaxtınız xeyir, əziz dostlar. Ölkənin ən rahat ailə sağlamlığı proqramı Yaşamaq Gözəldir canlı yayımına başlayır. Düz saat yarım ərzində bu gündə efirdəyik və bizim çox dəyərli qonaqlarımız olacaq. Və bir neçə ciddi məsələyə nəzər yetirəcəyik. Ötən gündən bu yana ARB-nin efirində anonsları təqdim etmişdik. İndi vaxt gəldi, müzakirə yetişdi. Hər kəsi salamlayırıq, sizə uğurlu gün arzu edirik. Bugün biz kifayət qədər doktorlarımızla efirimizdə övladı olmayan ailələrin problemini işıqlandırırıq. Bəzən də valideynlər övladı olduqdan sonra problem yaşamağa başlayırlar. Övlad sevincini yaşamaq əvəzinə artıq mütəxəssis axtarıb övladlarının problemini aradan qaldırmağa çalışırlar. Elə ana bətnindən gələn anomaliyalardan danışacağıq. Xüsusilə də oğlan uşaqlarında cinsiyyət problemi ilə bağlı çox gözəl bir mütəxəssisimiz var bugün studiyamızda və hər zamanda öz yenilikləri ilə bizi efirdə belə deyək çalışdıran, həmişə də müzakirəmizə diqqətlə qulaq asdığımız mütəxəssislərdəndir. Vaxt itirmək istəmirəm, doktorumuz studiyamıza gəlsin və əziz valideynlər, müzakirəmiz əsnasında sualınız yaranarsa, biz sizi eşitməyə hazırıq canlı efirdəyik və nömrəmiz aktivdir. Uşaq cərrahı Toğrul Ömərov buyursun studiyamıza. Tibb elmləri üzrə fəlsəfə doktoru, uşaq cərrahı Toğrul Ömərov Azərbaycan Tibb Universitetini bitirib. Kazan Dövlət Tibb Universiteti, Kazan Dövlət Uşaq Respublika Xəstəxanasında interna keçib və aspirantura təhsil alıb. Bir müddət həmin xəstəxanada aparıcı cərrah kimi çalışıb. İsraildə, İtaliyada, Fransada, Amerikanın New York şəhərində uşaq cərrahiyyəsi və laparoskopik əməliyyatlar üzrə təkmilləşmə kursları keçib. Miami-də, Rusiyanın və dünyanın müxtəlif şəhərlərində keçirilən konfranslarda çıxış edib. Yaponiyada uşaq cərrahları konqres nin iştirakçısı olub. Dəyərli dostumuz Toğrul Ömərov, Azərbaycanda bu problemlərlə bağlı hər hansı bir sual olarsa tövsiyə edəcəyimiz ilk mütəxəssislərdən birisidir. Hoş geldiniz. Çox sağ olun. Və bugünün müzakirə mövzusu bəlkə də ailələrin hətta uşaqla bağlı yaşansa belə, çox təəssüf ki, üzə çıxartmaqla çəkinlikləri məsələlərdir. Bizim uşaqda olan bu problemləri qonşu bilsə nə olar? Bəli. Ona sonra qız verərlərmi? Bunlar reallıqdır, hamısı. Və bütün bunları biz bugün müzakirə edəcəyik. Yəni, bizim bugün gördüyümüz tibbi problem sabah bizim sosial həyatımızda problemimizə çevrilməsin deyə səsləndiririk. İnteraktivimiz var, onu tez bir zamanda tamaşaçılarımızın diqqətinə çatdırım, sonra müzakirəmizə başlayaq. Ananın keçirdiyi infeksion xəstəliklər uşaqda anadan gəlmə inkişaf qüsuru yaradarmı deyə soruşuruq bugün tamaşaçımızdan. 81-854-də fikirlərinizi yazıb göndərin. Proqramımızın sonunda doktor da öz fikrini bildirəcək. Bəlkə də elə söhbətimiz əsnasında gələcək bu mövzuya. Doktor, cinsi orqanların anomaliyalarından başlayırıq. Çox mu görülür? Yəni, ən çox görülən anomaliyalar bunlardırmı deyə bundan danışacaq? Yoxsa biz niyə cinsiyyət orqanları anomaliyalarını seçdik? Çünki bu, belə deyə də, patologiyalarla pasiyentlər çoxdur. Çox. Hansı ki, çox faiz pasiyentlər ya bunu gizlədir və yaxud bilmirlər və yaxud ona düzgün məlumat vermirlər. Məsələn, rayonda, uzqar bir yerdə və yaxud şəhərin özündə də düzgün ixtisas olmayan həkimə müraciət edəndə boş bir şey də deyib keçir. Hansı ki, o özünü artıq böyük yaşlarda problemlərlə göstərir ki, o da geriyə qayıtmır artıq. Yəni, onu düzəltsələr belə köməyi olmur. Məsələn, mən özür istəyirəm, ötən illərdə 20 neçə yaşlı bir nəfərin həmin yaşı çatanda əslində cinsinin tam fərqli olduğunu öyrəndiyini bilirdim. Və yaxın dostlardan biri, həkim dostlardan birisi bu ilə bağlı hadisənin şahidi olmuşdu. Yəni, bu çox dəhşətli bir şeydir əslində. Bu bizim, belə deyə, hələ bildiyimiz üzə çıxarılan problemdir, nə qədər bilmədiyimiz. Bizdə belə bir patologiyalar, yəni, gəlir tez-tez, yəni, hipospadiyadır, epispadiyadır, kriptarxizmdir. Bu patologiya çox gəlir, bəzən amma digər bir patologiyalar gəlir. Hansı ki, bilinmir və qatışdırılır. Məsələn, böyrək üstü vəzinin hiperfunksiyası var. Yəni, deyirlər ki, adrenal hiperplaziya var. Yəni ki, çox hormon sintez eləyir. Nəticə itibarilə, məsələn, qız uşağıdır, genetik də qızdır, amma doğulur, xarici orqanların görünüşü oğlan kimi. Və ana bətnində fetal ultrasəsdə də bunu görülə bilir, yəni yanlış ola bilir. Məsələn, pasiyent bizə müraciət edib, 4 yaşı var pasiyentin. Biz o pasiyentə əməliyyat eləmişik.
de etik olarak düzgün çıxmır deyənə biz o əməliyyat videoları göstərmirik. Öncə doktor o fotoları mənə göstərdi. Həqiqətən insan çox, məsələn, valideyn onu gördüyü anda çaşa bilər. Bu sizin üçün belə deyək, qeyri-adi görünə bilər. Mənim üçün də qeyri-adi göründü. Etik olaraq bəli, günorta efiri olduğu üçün biz bunu nümayiş etdirə bilmirik, bəli. Amma əziz valideynlər, belə bir problemlə qarşılaşan ya ailə tanımısanız, ya da özünüzün başına gəlsə, bu gün Azərbaycanda bu işlə məşğul olan mütəxəssislər var və bunu aradan qaldırmaq olur. Mümkün. Sadəcə araşdırmaq lazımdır. Genetik olaraq oğlandırma həqiqətən, yoxsa qızdırma? Yox, üzr istəyirəm, belə çıxmasın. Bunu doğum evində o mütəxəssisləri müəyyən edib söyləməsi çətindir. Yəni, onlar da qatışdıra bilirlər. Yox, çətin deyil. Yəni, neonatologlar... Düzgün bir mütəxəssis baxıb dəqiq qərar verməlidir. Neonatologlar gözündən qaça bilər, amma şübhəli halda onlar onu uşaq cərrahına yönəltməlidir ki, bir uşaq cərrahı baxsın. Əlbəttə, yönəlməyən halda bu hallar baş verir. Məsələn, pasiyent 2 yaşa qədər oğlan kimi böyülüb, düşünürlər ki, xəyalıq forma hipospadiyası var. Yəni, CD kanalı xəyaların arasında. CD kanalı xəyaların arasındadır. Və bir neçə klinikada da olub, hətta məşhur klinikaların birində olub. Onlar deyə bilər ki, böyüyəndə biz bunu bir yaşdan sonra əməliyyat edib düzəldərik. Sonra bir də müraciət edə bilər, deyə bilər, yox, 2 yaşında eləyərik, tələsməyin, hazırda oğlan kimi formalaşdırarıq. Və deyə bilər, hətta xəyalar da yerində deyir, yəqin qarının içində qalıb baxarıq. Amma bir ultrasəs müayinəsi, heç bir müayinə keçməyiblər. Yəni, sadəcə çor-çorana baxış keçirir. Məsələn, pasiyentin xarici orqanı oğlan orqanına oxşayır, CD kanalı orqanın kökündədir, yəni xayalıq hissədədir. Xaya kisəsi var, amma boşdur. Bu halda hipospadiya olsa belə, yəni tam oğlandır, amma hipospadiyası var, mütləq qanun və kitab deyir ki, genetik analiz verilməlidir. Yəni, elə pasiyentlər əməliyyat eləsək belə, məsələn, oğlan uşaqda xayalıq forma hipospadiyası var. Mənim yanıma müraciət elədi 2 gün öncə. Dedim, gedirsiniz, öncə genetik analiz verirsiniz, təsdiqlənir dəqiq olaraq bu oğlandır. Biz ondan sonra əməliyyat edib, mən sizi düzəldirəm uşaq. Yəni, bu formalarda mütləq genetik analiz lazımdır. Yəni, bizim plastik olaraq edəcəyimiz əməliyyat bunun genetik analizi pasiyent 3 yaşında nəsə vəziyyətində hansısa bir dəyişikliklər baş verib. Çünki bu adrenal hiperplaziya, yəni konjental adrenal hiperplaziya deyir ki, bu, yəni böyrə üstü vəzinin disfunksiyasıdır ki, bu özünü bildirir. Bunun su itirən forması var, duz itirən forması var, uşaqda digər bir hallar var. Çünki hormonlar, yəni inkişaf eləmirəm, bəzən görsün ki, boyu balaca qalır. Niyə? Androgenlər çox ifraz olunur, məsələn, nəticət belə tez bir zamanda kişiləşir. Belə pasiyentlər necə bilmək olur? Yəni, pasiyent necə bilir cərrah baxdıqda? Yəni, hər bir şeyin qanunu var. Öncədə bilək və əl rengeni çəkilməlidir. Sümüklərin qalınlaşmasına əsasən bilinir ki, bu artıq bu problem var. Sümük yaşı deyilən bir... Bəli, bilək və əl sümükləri çəkilməlidir rengeni. Yəni, bunların heç biri olmuyor. Pasiyentdə hansısa bir şübhəli hal, qarında bir ağrılar, həkimə müraciət edib, ultrasəs müayinəsində daxil orqanlarında normal qadına uşaqlıq, yumurtalıqlar tapılıb və ondan sonra bir də həkimlərlə müraciət ediblər, hansı ki, əməliyyat edici, onlar göndəriblər artıq xromosom analizinə və bəlli olub ki, bu əslində qız uşaqdır. Genetikdə qızdır, daxil orqanlarda qızdır və sadəcə xarici görünüşü budur. Və endokrinologa göndəriblər, araşdırıb endokrinolog, tapıb kongenital adrenal hiperplaziyadır və ona dərman da yazır. Məsələn, pasiyent kortizol hormonu içir, ta böyüyənə qədər içəcək, yəni 18-19 yaşına qədər. Ola bilsin ki, ömür boyu içsin hətta bu hormonu. Bəli. Doktor, indi ortada bir məsələ var. Bizi bu bir nümunədir. Uşaqlarda görülən qeyri-adi hallardan birisidir bu. Buna bənzər, bunun kimi tam fərqli formada doludur. Çoxdur patoloji. Yəni, daxili orqanlarında ola bilər. Hər 4-5 min uşağın birində rast gəlinir. Əvvəllər 15-20 min deyirdilər. Artıq rast gəlmə tezliyi artıb, sıxlaşıb. 4-5 minində birində rast gəlinir. Və son 2 ildə 4 pasiyentlə rastlaşmışıq və əməliyyat o. Hansı ki, bizim ölkədə biraz da pasiyent həkimlərimizdə var. Vaxtında, məsələn, mən bu şeydən şübhələndim və bilmirəm bunu, nə ola bilər. Bunu göndərməliyəm bu bilən insanın yanına. Başa düşürsünüz. Yəni, neonatolog doğum evində baxır, uşaqda, hə, orqan var. Biraz sanki paxılıq. Biraz var. Paxıl çoxdur və əlbəttə ki, bu bizim ölkənin qanunlarıdır, bu biraz həkimlərimizin arasında çox var. Amma hər bir insan hər şeyi ideal bilə bilməz. Kimisə arada zəifdir, kimisə arada daha yaxşı bilinməyi var. Və əslində, birləşib bir komanda yaratır, daha da yaxşı bir xidmət göstərməkdir. Və eyni zamanda da pasiyentin də həyatı ilə oynamamalıdır. Amma neonatolog, məsələn, baxır şübhəlidirsə, xəyalıq forma hipospadiyada görürsə, həmən cərrahə göndərməlidir. Çünki o cərrahə yaşına qədər genetik analizləri keçsin ki, bəlli olsun, bu dəqiq xəyalıq hipospadiyasıdır, oğlandır, yoxsa bu qız uşaqdır, adrenal hiperplaziyası var və yaxud ambikus genitalisdir. Və yaxud tamamilə başqa bir, məsələn, antimüller hormonu çatışmamazlığıdır, elə də yanaşı gedir bu şeylər. Məsələn, biz o pasiyentə, dediyim pasiyentə, əməliyyat icra elədi, əməliyyat pasiyent 4 yaşında gəlib biz əməliyyata
Əlbəttə ki, bir fikirləşin ki, belə pasiyentlərdə vulvaqaliş, yəni cinsiyyət yolu daxildə qalır. Və pasiyent böyüdükcə o daha da daxilə doğru gedir. Üzr istəyirəm, biz burada monitorda həmin o əməliyyat görüntülərini... Yox, bu başqa əməliyyatdan. Yox, ümumiyyətlə, yəni həkimimizin apardığı əməliyyat görüntülərini təqdim edirik, amma üzrlü hesab edəsiniz ki, biz onu iri planlı razı formada təqdim edəməyəcəyik. Məsələ burasındadır ki, bütün bu əməliyyatlar Azərbaycanda həyata keçirilir. Ola bilsin ki, kimsə düşünsün ki, bunu bu problemi həll eləmək üçün nə bilim dünyanın ölkələrini sürünmək lazımdır, ora getmək lazımdır, oradan getmək lazımdır. Buna artıq ehtiyac yoxdur və bunun üçün peşəkar mütəxəssislər var. Onların da ən dəyərlərindən birisi bizim əzizimiz Toğrul Ömərov bu gün studiyamızdadır. Sizin əzizlərinizin, dostlarınızın bütün suallarını cavablandırmağa hazırdır. Qısa bir reklam fasiləsi ardından sualları eşidəcəyik. Az əvvəl Toğrul Ömərovla müzakirə əsnasında belə bir fikir səsləndirdi ki, təəssüf ki, insanlar haqqında danışdığımız patologiyaların çarəsinin Azərbaycanda olmadığını düşünürlər. Çox təəssüf ki. Bəlkə də burada bizim də bir səhvimiz var media olaraq ki, bunu ictimaiyyətə daha çox tanıda bilmirik. Ola bilsin ki, bizim də rolumuz var. Ola bilsin burada... Bilməm, həkimlərin özlərinin də bir müəyyən bir rolu var ki, özlərini ola bilsin, biraz qapalı tuturlar. Amma Azərbaycanda bu işi görən, peşəkar bilən, özünü davamlı olaraq təkmilləşdirən əla mütəxəssislər var və onlardan birisi bugün bizim studiyamızdadır. Övladlarınızda, qohum-qardaşda, qonşuda, iş yoldaşının övladında hər hansı bir problem varsa və bunu bilirsinizsə, bunun başqasına, onun çarəsi yoxdur onsuz da, filan kəs getdi, nə qədər pul töküklər alınmadı. Ya da ki, nə bilim, getdilər xaricə, ora, bura nəticə olmadı. Bax, belə düşünürsünüzsə, həqiqətən də yanlış edirsiniz. Və bugün həkimimizlə söhbətimiz bütün bu səhvlərin düzəldilməsi istiqamətindədir. Bəli, və İrana, Turana xaricə getməkdən, belə deyək, əl çəksinlər artıq. Bugün Azərbaycanda çox tibbi problemlərin həlli həqiqətən var. Bizim məqsədimiz məhz həmin mütəxəssisləri sizə tanıtmaqdır. Ola bilər valideyn övladını qucağına alar-almaz, onun sevincindən çox problemini yaşamağa başlayır. Bilirsiniz, bugün Peyğəmbər sünnəti, Peyğəmbəri doğulub deyilən çox insanlar var. Bunu xoş bir hal kimi qarşılayırlar, amma belə deyil. İkinci gün bir pasiyent müraciət etdi. Pediatrın yanına gedib, xəstənin pediatrda baxıb, deyib, orqanda nəsə qızartı var və pediatr deyib ki, baxıb görüb ki, hipospadiyası var, yəni sidik kanalı orqanın yəni, orta hissəsindədir, aşağıya yaxın hissədədir. Normal yerində deyil. Yerində deyil. Və göndərib ki, uşaq cərrəhə baxsın, gəldi mənim yanıma, baxdım, dedim, bu belə izah elədim. Yox, biz bunu elətdirmə fikrimiz yoxdur qətiyyən. Dedim, siz yansıda kimsə əməliyyət eləmir, heç kim, biz sənə o var, onu deyirik olması. Yox, bu Peyğəmbəri doğulub, belə bir şey olmaz deyil. Bunu deyə biz heç eləmərik deyil. Mən dedim sadəcə, mən borcum bu nədir, onu dedim, sizə izah edim. Yəni, məlumat verməyindir borcumuz. Evlat sizindir, elətdirəcəksiniz, istəsəz yox. Yəni, biz elədi, başqası elədi, bunun heç bir önəmi də kəsb eləmir. Amma bu, harada olmasın, bu olunmalıdır. Bu, tibbi problemdir. Əlbəttə, gedin, internet açın, oxuyun bir. Amma gördüm ki, valideyn tamamilə, yəni, dediyim nə olduğunu heç başa düşmədi və belə çox qəribə bir reaksiya Yəni, onlar onu daha yaxşı bir şeydirlər və onlar onu sünnət elətdirmək istəyirlər və başa sala bilməyəm ki, orada olan dəri tikil materialı kimi istifadə olunur, plastik material kimi. Sizin üçün vacibdir. Kanal, bu vacibdir kanalı yığanda. Siz onu kəsidirib atırsanız, yəni daha da çətinləşdirəcəksiniz işinizi, amma gördüm, izah eləmək çətindir, başa düşmürlər. Dedim, baxın, gedin internetdə baxın, başa düşərsiniz, gedib elətdirək, sarda olur olsun, yoxsa özünüz bilərsiniz, evlat sizin, biz sizə heç bir məcburiyyət edə bilmərik. Amma biz borcumuz nədirsə, onu izah eləməliyik. Belə bir hallar da var və yaxud həkimlər gedir, biraz lap çoxdan həkimləri və yaxud, məsəl üçün, bugün hansısa bir patologiya əməliyyat lazımdır və yaxud əməliyyat lazım deyil, deyilirsə, 20 il əvvəl ona başqa bir şey deyilirdi. Dolikosigma, bağırsağın uzanması. Bugünkü gün 20 il əvvəl hamı əməliyyat edirdi patologiyanı. Uzanmış bağırsaq, kəsib götürürdü. Bugünkü gün deyirlər o bağırsaq 95%-də müalicə ilə düzəlir. 5%-də bağırsaq keçməməzliyi verərsə, uşaq 5-10 gündən bir bayra çıxa bilmərsə, həmin hissədə hərəkətsiz olarsa... Yəni, bu yeniliklər tədbiq olunmalıdır və olunur da. Bu yeniliklər. Amma 20 il əvvəlki fikirli insanlar hələ də əməliyyət deyilir. Başa düşürsünüz. Bir fikirləşin ki, 95% 100-dən 95-i müalicə ilə düzəlir deməkdir. 5% əməliyyət olunur. Amma Köhnədə 20 il əvvəldə yüzünün yüzünü də əməliyyət edirdilər. Yəni, bu müalicə ilə düzəlirsə, niyə əməliyyət olunmalıdır?
İndi də belə bir hallar yenə hələ də davam edir. Biraz da pasiyentlərin və yaxud digər bir şeylərin yubanması və yaxud yanlış bir olması 20 il əvvəlki olan protokol qərarlarla işlədiyimizdən irəli gəlir. Aydın. Amma bugünkü gün yeni texnologiyalar, yeni belə deyə də, metodlar və yeni kitablar hamısı bunu göstərir. Və xaric hər il kongres olur, hər il master class olur, daha yeniləri deyirlər dünyaya gedin, artıq bunu belə edin. Son olaraq İsraildədiniz ya? Bəli, mən dekabrda oldum. Yəni, belə bir master class. Mən istəyirəm ki, bu nümunələrin üzərində bir slaytları təqdim eləyərək monitor görüntülərimizə davam edək. Çünki doktor elə bir mütəxəssisdir ki, haradan, hansı belə deyim, problemi müzakirə edək. Birinci videomuz, bax bu, yox, rengen şəkilini dəyişək. Video var idi, bir axı video qoymuşduq, orqanda bir görüntü, orqana çatmışdan, onu danışaq bir. Amma onu xahiş edirəm, iri plan təqdim edəməyin. İri plan verməyin. Xahiş edirəm. Bayaqki videonu təqdim eləyə dostlar. Bu ərəfədə kiminsə sualı varsa, 585-35-15 nömrəsində zəng vura bilərsiniz. İlk təqdim elədiyimiz videonu zəhmət olmasa. Həkimin çalışdığı klinika nömrələrdə yayımlanır. Birbaşa sualınızı vermək üçün belə bir imkanınız var. Buyurun, doktor. Var gizli cinsiyyət orqanı deyirik. Baxın, yox, stop eləyin videonu. Aha, bu vəziyyətdə. Bax, bu cinsiyyət orqanıdır. Amma görsünüz, tamamilə xayalar hissəyə birləşikdir. Əslində, orqan bu hissədə olmalıdır və ayrı olmalıydı. Orqan, buna deyilər, penescrotal transpositionda deyirlər. Yəni, orqanın xayalar pozisiyasına girir və yaxud xaya ilə eyni bir dərinə əhatə eləyir. Baxın, bu xayalığın dərisidir. Və belə olan halda gömüş penis deyirlər də buna, belə deyir, gizli cinsiyyət orqanı. İngilis dilində birth penis deyirlər. Biz buna deyirik, gizli cinsiyyət orqanı gedir, yaxud başqa bir ixtisas olmayan adi bir cərrah deyir, boş şeydir, heç nə yoxdur. Kəsir, bir damcı dəri var, buradan kəsdi, heç o bitdi. Və pasiyent sünnətdən sonra görür ki, orqan çöldə yoxdur. Görünmür orqan, knopka kimi görsənir, bitdi belə, düymə kimi. Və deyir, bu necə oldu, hara getdi bu orqan? Bəzilər deyir, köklü arıqlayacaq, düzələcək. Köklüyə bağlı da olan problemləri var. O başqadır, arıqlayacaq, düzələcək. Məsələn, bu çox mu görülür? Bu çox görülür. Hər 200-250 uşağın birindədir. Nə danışırsınız? Əlbəttə. Amma nə qədər sünnət olunub, dəri qısalığı. Və orqan görünmür. Orqan, pasiyent müraciət edir 9 yaşında, deyir, doktor, 6 ayında baxıldı, sünnət olundu, heç bir problem yoxdur, dedilər. Biz sizi baxdıq, internetdə tapdıq, gördük bu tip əməliyyatdəsiniz, bizdə də eyni haldır. Və 9 yaşı var. Orqan 6 ayında necə idisə, indi elədir. Heç bir dəyişiklik yoxdur bunda, yəni ölçüsündə. Eyni boyda biz görmürük orqanı, qalıb daxildə. Burada artıq kəsilən dəri zorla çatır orqanı çölə çıxardanda. İndi kəsilib atılıbsa dəri necə çatdırılmaq lazımdır? Qasıqdan, xayalıqdan dəri gətiririk. Məsələn, bunun əməliyyatının hansı yaşda aparılmalıdır? Birth penis əslində aparılmalıdır bu hallar, deyilər. 6 ayından 3 yaş arasına qədər aparılmalıdır. Bəzi ağır halları var, çox kök olan uşaqlarda deyirlər 5 yaşa qədər olmalıdır. Əks halda? Əks halda, olunmayan halda, yəni o böyüyəndə orqan görmür. Yəni orqan daxildə qalıb, balaca bir hissəsini görür çöldə. Yox, üzr istəyəm, yəni deyək ki, məsələn, 3 yaşında olmadı, kimsə indi övladında var, 6 yaşındadır, gətirdi, 6 yaşında əməliyyat elədi. 3 yaşında olan əməliyyatın onun fərqi nə olacaq? 3 yaşında daha asan keçir. Nədən məhrum olacaq? Toxumalar daha asanda ayrılır, daha az travma verir və orqan daha çox rahatlı çıxarmır. Böyüdükcə orqanda əyriliklər meydana çıxa bilir, sərtləşir və onun ətrafında toxumalar var, fasiyalar var. Onlar sərtləşir, onu çıxartmaq, məsəl üçün, 40 dəqiqə çəkəcəkdirsə 1 yaşında əməliyyat, artıq 6 yaşında 1 saat, saat yarım çəkir əməliyyat. Və dəri defekti yaranır. Niyə? Orqan artıq daxildə çox böyüyüb. Xaricidə dəri olduğu kimi qalıb. Verək videonu başlasın, davam edək, son nəticəni göstərəcəm. Yəni, xaricidə amma dəri olduğu kimi qalıb, böyüyə bilmir. Və orqan böyüyə çıxanlar da dəri defekti də yaranır ki, yəni dünyanın bir qoyduğu bir qanun var. Məsəl üçün, bird ingilisində bu həm batıq deməkdir, həm quş dimdiyi formasında deməkdir. Yəni, iki məna verir. Baxın, bu da son nəticə, artıq tam orqan çıxarıldı. Degloving dediyimiz bir metod var, olunur və tükülür. Pasiyent normal evinə gedir, heç bir problem yox və artıq valideynlər də razı qalırlar. Çünki həmişə orqan görmürdülər, indi artıq orqan görülür. Bəzən bunu qatışdırırlar. Çox kök piyli olan uşaqlarda orqan kiçik olur. Çünki pi toxuması qasığı tutur. Uşaq piyi arıqlayanda orqan çölə çıxır. Bunlar, amma bu gizli cinsiyyət orqanında qasıq sümüyü ilə penisin arasında bir bağ var. O bağ olmur. Valideyn evdə onu necə yoxlaya bilər? Penisin kökündən qasıq sümüyünə doğru barmağını saldıqda, belə bastıqda ürəkli olsunlar, qorxmasınlar. Orada boşluğa gedirsə, birth penisdir. Orada əllərinə nəsə bir şey dəyirsə və yaxud uşaq kökdürsə, artıq bu kökləyə bağlıdır. Heç bir, yəni orada bir problem yoxdur. Arıqlayanda düzələcək. Özdə 200-300 uşaqdan bizim də bunu görürüz. Əlbəttə, hər həftə 1-2 pasiyent müraciət edir bizə olur. Hətta həkimlərin içində öz evlatlarında olanlar da var.
müraciət edirlər. Və hətta gəlir, deyir ki, doktor, biz başqa bir həkimlərin də yanında olduq. Biraz hansı ki, pakaliyan, yaşlı pakaliyan və yaxud onlar deyirlər ki, yox, o şeydir, sünnət eləyəcək, düzələcək. Hətta sünnət olmuşlar belə var. Ay, doktor, bu problem nədən qaynaqlanır? Ana bətnində keçilən hər hansı bir xəstəliyin nəticəsində olur, yoxsa? Ümumiyyətdə, ana bətnində nədən yaranır? Cinsiyyət orqanlarında olan problemlər ana bətnində androgen azlığından yaranır. Ya çoxluğundan, azlığından və yaxud estrogen yani, normaldan fərqli olmasından. Bəli, ən çox hormonal balans. Hormonal balansı pozan da nədir? Hansı ki, infeksiyalardır, xəstəliklərdir, qidalanmadır. Məsələn, düzgün olmayan qidalar, mövsümü olmayan meyvələr yeyilir. Bugünkü gün xiyar pomidor yeyilir. Yəni, hamı evində alır, yeyir. Amma xiyar pomidor bugünkü gün yetişə bilirmi bizim ölkədə? Yox. Yəni, bu süni halda yetişdirilir. Süni yetişdirilənlərin tərkibində nə var? Disruptor dediyimiz maddələr var. Bunları ilk dəfə Yaponiyada Koyanagi Nyanamura araşdırdı. Dedi, niyə bu qədər cinsiyyət orqanları anomaliyaları var? Dedi, disruptor maddələr, fungisid, peptisid, gerbisid. Bunlar mövsümü olmayan qidaların, sintetik qidaların tərkibində çoxdur. Və biz bu gün onu çox yeyirik və nəticədə androgen qovucudur o dərmanlar. Yəni, ana hamilədir, uşaq, oğlan uşağıdır. Və bu gün bu meyvələri yeyir, onun tərkibində olan o hansı ki maddələr disruptorlar. Onlar androgen qovur. Ana bətnindəki uşaqdan androgen qovur, nəticədə xayalar yerində olmaya bilir, nəticədə hipospadiya formalaşa bilir, düzgün orqan formalaşmır. Bu bird penis azıcən xayanın, orqanın xayalardan ayrılma, artan onlar bir rüşeymlə inkişaf edirlər bir yerdə. Ayrılma periodunda ayrıla bilməməsidir. Kəsilmə, qırılma ya da... Bəli, hansısa bir hissədir ki, artıq tam 100% dəqiq nəyə fonunda yarandığını heç kim tapa bilmir. Sadəcə olaraq qidalar... Qidalar stresdir, əsəbdir, məsələn, keçirilən xəstəliklərdir, infeksiyon xəstəliklər dediniz, axırda mən ona cavab verəcəm əlbəttə ki. Adətən insanlara nəyisə bir şey xəbərdarlıq eləyəndə, məsələn, dəfələrlə hamilə xanımlar olub ki, əlindən telefonun düşmədiyini görmüşəm və demişəm ki, əslində mənim bu barədə dərin biliklərim yoxdur. Sadəcə doktorların dediklərindən yana deyirəm ki, ən azından gələcək övladını düşün və o telefonla çox oynama, əşi. Bizim evimizi o əşilər yıxır əslində. Əslində, əlbəttə şeylədir. İnsan, bilirsiniz, bir ani momentdə boş verir dediyi, keçdiyi Bəli. Bir hal. Yəni, məsələn, adam öz yaxınlarının belə başına gələ bilir ki, yəni. Hər bir hal gözlənilməzdir. Məsələn, telefonla əslində bütün şualanmadır, bütün radiasiyadır. Və valide, mən çox görürəm ki, otururlar hamilə qadınlar Bəli. Və bu vəziyyətdə şualandırırlar. Və düşünürlər ki, şua təsir eləmir, təsir edir, uşağın beyninə təsir edir. Bu uşağı əlbəttə sinir sistemin qıcıqlandırır. Yəni, hələ formalaşmayan, çox zərif bir orqanizm var yəni bətində. Vaxtından əvvəl artıq ona hansısa bir belə, zərərli bir teratogen faktorlar təsir edir. Və nəticədə doğulan uşaqda hansısa bir problem, nevroloji ola bilir və yaxud hansısa bir problem yarana bilir. Bunların qarşısını biraz da valideynlər almalıdırlar. Mövsümü olmayan meyvələrlə bağlı bir neçə dəfə mütəxəssislərimiz studiyamızda danışıblar, amma çalışacağıq bunun üzərində bir neçə dəfə dərin, məsələn, belə deyək, hansısa dietoloqlarımızla filan daha dərindən danışaq onların efir olduğu müddətdə. Mövsümü olmayan meyvələri yeməyin. Baxılası bir şey deyil, bu çox ciddi bir şeydir. Söhbət təkcə uşaq dünyaya gətirməyə hazırlaşan ananın və övladının üzləşəcəyi problemlərdən Bəli, getmir. Yəni. Bunu biz də yaşaya bilərik, siz də yaşaya bilərsiniz, hər yəni. Kəs. Mövsümündə, hər şey mövsümündə vaxtında. İndi bu başqa bir müzakirə mövzusudur, amma bizim məhunələrimiz gəlindiyimiz xəstəliklərdən. Bu rengin şəkilin birinci əvvəlkin göstərək, bu son nəticə şəkildir. Digər rengin şəkil var, onu göstərək. Təqdim edəcəyik. Diafragmadır mı, doktor? Baxın, dediyimiz keçirilmiş xəstəliklər, infeksiyon xəstəliyi. Bu pasiyent bizə bir ay yarım öncə müraciət edib, ana bətnində ultrasəs müayinəsində son həftələrə yaxın diafragmada yırtıq görüblər ki, ana bətnində, diafragmada yırtıq. Bəli, uşağın mədəsi, yəni bütün qaraciyəri, hamısı döş boşluğundadır. Aa. Baxın, bu sərhəd döş boşluğunun ayıran sərhəddir. Ağ ciyər sadəcə bir balaca hissədir. Bu ürək də sıxılmış vəziyyətdə, qaraciyər, dalaq hamısı və bütün bağırsaqlar döş boşluğundadır. Uşaqdan yuxarıya doğru hamısı. Bəli, nəticədə döş diafragma yoxdur nəticəsində, buna görədir. Və ürəyin kisəsinin içinə giriblər. Bu, ən ağır forma diafragma yırtıqdır. Biz əslində valideynə çox da bunun ağır formasını izah eləmədik ki, biraz stresə düşməsinlər. Başa saldıq. Pasiyent hal-hazırda sağlamdır, evində yaşayır. Neçə yaşınızda əməliyyat elədiniz? Artıq yeni doğulan da, üçüncü günündə. Üçüncü günündə o əməliyyat elədiniz. Neynədiniz? Yəni, o proses belə çıxmasın, yəni onlara aşağı edib, ona qismeyməyin. Anamnez toplayanda, üçüncü ayında valideynin bir həftə ağır bir xəst qrip keçirdiyini deyir. Ağır bir infeksiya keçirdiyini deyir. Hamiləlikdə ana ağır bir həftə ərzində sağala bilmədiyini deyir. Və bu pasiyent anamnezində.
Pasiyent doğulan kimi, əlbəttə pasiyentə intubasiya olunur, tənəffüs olunur. Çünki ağciyərləri bütün bağırsaqla sıxdığına görə tənəffüs çatmır. Bu pasiyentlərdə doğulan kimi asidoz deyirlər. Yəni, qanda qazların artımı. Biz onu oksigen normala salmalıyıq, amma karbon və digər qazlar artır ki, asidozdan alkoloza keçilməli. Elə uşaqlara doğum evinində mütəxəssislərinin peşəkar olmasına... Əlbəttə, neonatolog. Doğulan kimi artıq bu pasiyent harada doğulmalıdır? Uşaq cərrahı olası bir klinikada. Başınçı. Artıq ana bətində bu görülübsə. Bəli, bəli. Yaxşı, bunun görülməsi rahatmı? Əlbəttə, UZİ-də professional UZİ təkim həmən görür. Görməlidir. Əlbəttə, dəqiqliklə görür. Və pasiyent doğuldu bizim klinikada və orada, yəni, belə deyək də, neonatologla tərəfindən həmən müdaxilə olundu, intubasiya olundu. Mən baxdım pasiyentə, bir rengini çəkdi, həmən doğulan kimidir, rengini çəkildi. Artıq gördük ki, sadəcə ağcər bu hissədədir. Vəziyyəti asidozdan çıxartdıq və pasiyent qidalana bilmir deyənə, metabolik asidoza da girməsin deyənə qidalanmaya görə. Onu da sistemlər şəklində qidalandırırıq. Pasiyent normallaşanda artıq götürür əməliyyata. Yəni, əməliyyat tərəfini birazdan danışaq. Toğrul Ömərov, bütün bunları hamısını deyəcək. Bizim suallarımıza cavab verir, sizin suallarınızı da cavablandıra bilər. Ekranda təqdim olunan telefon nömrələrini zəng vura bilərsiniz. Biz azca fasilədən sonra həmin uşağın əməliyyatının necə keçməsi barəsində öyrənəcəyik, o əməliyyatın nəticəsini görəcəyik və nəinki bu problem digər problemlərə necə müdaxilə olunmalıdır, onu deyəcək. Qısa reklamlar. Bugün bizim qonağımız tibb elmləri üzrə fəlsəfə doktoru, uşaq cərrahı Toğrul Ömərovdur. Adətən insanlar deyirlər ki, barmaqla sayılası mütəxəssislər. Bax, onlardan da sözün əsl mənasında. Bugün bir çox insanlar problemləri ilə bağlı xaricili mütəxəssis axtarırlar. Hə, bəlkə burada əlacı yoxdur, xaricə gedək. Bugün Azərbaycanda elə cərrahlarımız var ki, sizin istənilən probleminizi aradan qaldıra bilərlər. Biz az öncə monitorda hətta yeni doğulmuş körpənin 3 günlük körpənin problemini göstərdi. Doktor tamamilə onu həyata qaytarıb. Təsəvvür eləyin ki, bu aşağı nahiyyədə olmalı Yəni, qarın boşluğunda olmalı olan organlar qalxıb yuxarıya. Burada yerləşir. Və buradakı orqanlar, məsələn, ciyərdir, ürək burada olmalıdır, keçib bu tərəfə. İşləyə bilmirlər. Belə bir uşağı yaşatmaq lazımdır. Və həmin ailənin bundan öncə iki övladı məhz həmin problemdən dolayı dünyasını dəyişibmiş. Həmin ailədir. Bəli. Onda deməli, həmin ailədə bu problem var. Üçüncüdür artıq. Yaxşı. İndi siz biz reklam fasiləsində əslində danışdıq. İndi istəyirəm ki, bütün izləyicilərə onu vurgulayaq. Bu arada, doktor, sizə çox təşəkkür gəlir. Bunu vurgulamaq lazımdır. Bu reklam xatiri üçün deyil. Təşəkkür eləyirik həmin valideynlərə də diqqətli olduqları üçün, doktorun əziyyətini itirmədikləri üçün. Doktor, əməliyyat necə keçdi? Neynədiniz? O prosesi gəlin danışın. Bayaq bizə əməliyyatdan qısa bir görüntümüz var, onu göstərsələr. Əməliyyatın görüntünü, yox, bayaq ki, sinə diafragma təqdim edin, dostlar. Öncəki və sonrakı şəkilləri çox maraqlıdır. Yox, bu yox, digər bir. Yox, yox, dostlar, bu o birisi, bunu dəyişin. Hə, onlar təqdim edəcəklər, biz başlayaq. Deməli, bütün həmin hissə 3 gün uşaqdır. Diafragma yoxdur. Yəni, sol tərəfdə diafragma yoxdur. Bütün dalaq, qaraciyər, mədə, bütün hər bir şey döş boşluğunda yerləşib. Və artıq rengen şəkildə də biz onu gördük. Yox, bu video deyil, dəyişsinə, bax bu videoda, ha? Yaxın plan verməyi xaric edirəm, yaxın plan amal verir. Bu gördüyümüz ürəyin kisəsidir, perikarddır. Ürək kisəsi böyüb. Yuxarı diafragma hissəsidir, döş boşluğu. Altda qara ciyərdir, döş boşluğunda. Bu qara gördüyümüz dalaqdır. Yuxarıda ürək döyünür artıq. Büfçək ki, ürək kisəsi də genişdir. Ürək kisəsinin plikasiya olunmalıdır ürəyin üstü ərzində. Və ondan sonra diafragma qaldırılaraq, yəni döş qəfəsində qabırqalar səviyyəsində tikilməlidir. Qarın boşluğunda, döş boşluğunda ayıran sərhəd dairilməlidir. Bu əslində texniki cəhətdən belə danışılanda asan görünsə də, amma çətin bir şeydir. Baxın, artıq uşaqda aparılır. Bəli, ayrılıb. Baxın, diafragma tikilib. Görürsünüz, bu tikiş tapılarıdır. Qabırğa səthinə, bura qabırğa hissəsidir. Və belə deyək də, bu pasiyent biz texniki olaraq bütün hər bir şeyi normal şəkildə icra edirik. Biraz da pasiyentin özündə, yəni qüvvəsi olmalıdır ki, əməliyyatdan sonra narkozdan 3 günlük pasiyent narkoza girib.
3 günü uşağı narkozdan ayrılması. Əlbəttə ki, buna biz maksimal şəkildə kömək edirik. Narkozdan ayrılması hər bir şey var. Allaha şükür, pasiyent normal şəkildə ağır formada olmasına baxmayaraq, normal şəkildə narkozdan ayıldı. Normal şəkildə biz onu evə yola saldıq. Üçüncü övladlar artıq evlərinə gedə bildi. Rentgen görüntüsü var idi. Ağrıciyər sıxılmışdı. Rentgendə hər kəsə sizin məlumdur. Zəhmət olmasa. Birinci şəkilində görünmürdü. Ağrıciyər sıxılmışdı. Qara küncdə qalmışdı belə. Yox, digər. Bu sonuncudur. Əməliyyatdan sonrakı görüntüsü budur. Baxın, burada sadəcə bu qara ürəkdir, ağciyər, bütün qaraciyər hamısı buradadır. Ağciyər sadəcə bu hissədə qalıb, çünki sıxılıb hamısı. Bir şey üçün bağlıdır. Nəfəs al, işləmir, nəfəs ala bilmir. Buna biz əlbəttə intubasiya edib sürü nəfəs veririk. Və əməliyyatdan sonrakı indi digər rengini göstərək. Əməliyyatdan sonrakı vəziyyət. Əlbəttə, həmən əməliyyatdan sonrakı rengindir. Əməliyyat bitər bitməz aldığımız nəticə ciyərlər görünür artıq. Bütün ciyərlər gördüyümüz üçün tam açılıb, ürək öz yerindədir və digər sol tərəfdə yəni ağciyər tam açılıb, gördüyümüz kimi tamamilə normal. Artıq bu tam normal haldır. Həm də şansımız gətirib ki, artıq nəfəs ala bilib, elə mi? Bəli, pasiyent artıq uca bütün belə deyə də bu görüntü cərrahi və neonatoloqlar bütün anestezioloqlar hamını çox sevindirir. Uğurdu. Çünki əməliyyat bitirən kimi biz əməliyyatxana çıxmamış rengin çəkirik. Yəni, bu artıq bizim komandanın uğurudur. Mən üzr istəyirəm. Yaşayacaq. Bu yeni doğulan uşaq ciyərlərinə hava getdikdən sonra ağlayır və gözünü açır. Belə deyək də. Yəni, ağladığını görürük. Hə, hər kəs də onu sevinir. O pasiyyətlər ağlamır, çünki onlar nəfəs ala bilmir. O pasiyyətlər həmişə belə sakit tempdə nəfəs alırlar, çətin nəfəs alırlar. Çünki çalışırlar buna. Birdəmiz, bəli, çünki bütün bağırsaqlar mədə o sıxıbdır, yəni ağciyər alıb genişləndirə bilmir havanı, aça bilmir. Və nəticədə də belə deyək də, oksigen çatışmamazlığından tələf olunur. Ona görə doğulan kimi onları intubasiya edib ağciyərlərə hava vermək lazımdır. Sürünü nəticədir ki, yəni pasiyentin yaşaması artsın. Bir tərəfdən bu şanslıdır bu uşaq. Əlbəttə, biraz da neonatoloq güclü olmalı. Yəni neonatoloji ciddi baxım olmalıdır buna. Biz bunu Bakı Sağlamlıq Mərkəzində elədik. Mən orada da işləyirəm Bakı Sağlamlıqda və Medistar Hospitalda işləyirəm. Bakı Sağlamlıq Mərkəzində yeni doğulmuşlar üçün böyük bir şöbə qurmuşuq biz. Yəni, bütün aparatura belə hamısı Amerikadan gəlib. Yəni, bütün xaricdə olan sistemlərin hamısı var. Yəni, uşaq cərrahiyyəsinə aid 200-300 min evroluq alətlər alınıb. Bir fikirləşin ki, yəni, böyük bir etaj hamısı yenidə olmuş cərrahiyyə və neonatologiyadır və biz də uğurla artıq bu pasiyent, tipli ağır pasiyentlər orada əməliyyat edib, yəni, sağlam şəkildə və yola sala bilirik. Məsələn, bunun bəxti orada da gətirib ki, həmin orqanları sıxılsa da normal ölçüdə inkişaf edəyib. Əlbəttə, yəni biz orqanları geri çəkəndən sonra ağciyər açıla bilir. Amma pasiyentlər var ki, artıq ana bətnə sıxıldığına görə bu proses. Yəni ağciyər inkişaf edə açılmaya da bilir. O pasiyentlər artıq biraz da pasiyentin özündən yaşama uğrunda mübarizəsindən asılıdır. Yəni elə pasiyentlər ümumiyyətlə diafragma yırtıqda ölüm faizi 20-45% arasındadır, çoxdur. Yəni, və doktorun əməliyyatları, etdiyi əməliyyatlar, o icra ilədiyyatlar, həyata belə deyək sözün əsl mənası ikinci dəfə gətirdiyi körpələrin əməliyyatları sosial şəbəkələrdə də var. Doktoru oradan da axtara bilərsiniz, öz səhifəsindən axtarıb tapa bilərsiniz, həmən əməliyyatları izləyə bilərsiniz və güvənərə müraciət eləyə bilərsiniz. Canlı yayınlar əməliyyatları aparırlar, onu da deyimlər sizə. Yəni, siz aparılan əməliyyatları özünü görürsünüz. Daha doğrusu kiçik əməliyyatlardan əlbəttə məsələn qasıq yırtığı bir yaxşı ki, həmişə göstərmək istədiyi videoları göstərək. Səhərdən göstərək. Bizim rejissor xoşlayır o videonu. Göstərin zəhmət. Aha, baxın bu qasıq yırtığıdır. Biz laparoskopik olaraq baxırıq. Bu qasıq yırtığı necədir? Daxildən görünür. Sağ tərəfli pasiyent qasıq yırtığı ilə daxil olub. Baxırıq sol tərəfə. Bu xırda bir kamerada keçir 3 mm ölçüdə. Solda yoxdur qasıq yırtığı görürük. Yəni amma bəzən pasiyentlərdə 47% halda digər tərəfdə də var, özə çıxmır. İndi İkinci bir videonu göstərək. Doktor, bilməyənlər üçün onu da deyin səhmət olmasa. Valideyn uşaqda qasıq yırtığının olmasını necə bilir və nə vaxtdan bilir? Qasıq yırtığı necə bilir olması? Qasıq nahiyəsində şişkinlik. Oğlan uşaqların bəzən şişkinlik xəyala qədər enə bilir. Bəzən şişkin olur, bəzən itir. Bu həm oğlan uşağında, həm qız uşağında olur. Oğlan uşaqlarında, yəni nə zaman yaranır? Emmə periodunda, yəni xəyala gəl qasıq kanalından keçir deyənə, yəni ora açır qasıq kanalı. Və nəticədə o geriyə bağlanmayanda doğuşa qədər artıq yırtıq yaranır, orada bağırsaq və yaxud piylik gəlir. Qız uşaqlarında deyəsiz, yaxşı qasıq kanalından nə keçir? Qız uşaqlarında matkanı, yəni uşaqlığı bağlayan bağlar var. Onlar belə qol şəkildədir, o keçir qasıq kanalını açır. Oğlan uşaqlarında əgər yırtıq boğulmayıbsa, 5 ayına qədər gözlənir, 5 aydan 1 yaş arasında elənməsi məsləhət görülür. Əgər boğulma varsa, yəni o yırtıq olan dəliyə bağırsaq girib sıxılırsa, o zaman təcili olunur və yaxud artıq görür ki, tez-tez sıxılma verirsə, yəni baxmırıq, gözləmirik 5 ayına qədər, olunur əməliyyat.
Yeri gəlmişkən bizə əməkdaşlarımız deyirlər ki, o bayaq əməliyyatın göstərdiyimiz, o ciyərini açdığınız uşağın atası zəng vurub və təşəkkürünü bildirir. Təşəkkür edirik izlədiyiniz üçün. Uşağın videosu var mı? Yeni videosu. Onu da bizə göndərin, baxaq. Maraqlıdır. Əgər istəsəz, hə, biz... Kontrolumuza təzə gəlmişlər, bir həftə öncə olar. Biz sizə firmizdə qonaq deyə bilərik doktorumuzla bərabər. O daha yaxşı olar, gəlmək istəsəz. Əslində, həqiqətən də övladınızı ikinci dəfə sizə verib doktor. Birinci dəfə Allah sizə bəxş eləyib, ikinci dəfə doktorun əli ilə sağ qalıb. Və həqiqətən deyirlər, göydə Allah yerdə həkim, övladınız sizin də artıq. Qasıl yırtığı əməliyyatları... Qız uşaqlarında ən çox problemlər yaradır. Bəzən qız uşaqlarında, məsələn, bugünkü gün son bir ayda 5 yaş, 6 yaş, 7 yaş, 8 yaş, 12 yaş Şəkidən gəlmişdi qız uşağı, bəlkə də bizi izləyirlər. Yəni, belə bir pasiyent gəlib, niyə 12 yaşa qədər gözlədmişsiniz? Dedilər ki, zəifdir, böyüsün. Tamam, yaxşı, dedilər, zəifdir, böyüsün. Yumurtalıq girir qız uşağında qasıq yırtığı olan yerə. Və yumurtalıq şar kimi yumuşaq bir orqandır, sıxılıb partlama şansı var. Və o xal kimi bir orqandır, kökü nazit özü yumu böyüdür, geri qaydanda burula bilir. Və o tez-tez girib çıxdığına görə sıxılır və artıq gələcəkdə funksiyasını itirə bilər. Ona görə qasıq yırtığı qız uşağında görülürsə, vəziyyəti əməliyyata, narkoza girməyə əl verirsə, mütləq əməliyyat olmalıdır. Yəni, görülən günlə... Vaxt itirmədən. Vaxt itirmədən, yumurtalığa zədələnməsi. O əməliyyat nə qədər ağır prosesdir? Baxın, bu bizim göndərdiyimiz əməliyyat, göstərdiyimiz əməliyyatdır. Bir axt göstərdik, indi video başa qaçsın, qasıq yırtığı nə qədər? Bu yırtıq kisəsinin bağlanma momentidir. Gördüyümüz kimi, sanki heç bir qanaxma, kapli belə qanaxma olmur. Bağlandı, əməliyyat 3 dəqiqə çəkir. Yəni, cəmi 3 dəqiqə. Bəli. Bu da əməliyyatdan sonraki yeridir, balaca bir nöqtə və göbək altından da balaca bir kamera qoymuşuq. Yəni, iynə batırmış kimi. Pasiyent ayılır, tam sağlam, normal evə gedir. Heç bir iz yoxdur. Ən önəmlisi, bu əməliyyat qız uşaqlarında heç vaxt təkrarlana bilməz. Təkrar qasıq yırtığı yarana bilmir və pasiyentdə heç bir ağrı yox. Və digər önəmli, biz hər iki tərəf qasıq kanalına baxa bilirik. Məsələn, mənə müraciət edir, pasiyent bir tərəfə qasıq yırtığı qız uşağıdır və əməliyyatın gedişində kamerana baxırıq, ikinci tərəfində də var. Biz ikinci tərəfi də edirik. Amma açıq əməliyyat etmiş olsaq, o ikinci tərəfi görməyəcək daxildən. Əməliyyat olunur, o qədər pasiyentlər var ki, bir həftə, iki həftən sonra digər tərəfində çıxır, gəlir təzdən, bir şəkil, bir də stres uşağa, bir də narkoz, bir də valideyn üçün xərc və bir də əməliyyat. Amma eyni momentdə hər ikisini əməliyyat eləmək bir narkoza girmişdən daha yaxşıdır. Və bunların qarşısı alınır. İkinci növbədə oğlan uşaqlarında xayan damarları, toxumcəsi, yırtıq kisəsinin içindən keçir deyənə zədələnə bilər açıqdır əməliyyatda. Yəni, nə qədər incə işləyən cərrah, bütün dünya artıq bu əməliyyat icra edir və nə qədər incə işləyən cərrah dünyada belə olsa, yəni dünyada protokolda deyir ki, fərqi yoxdur cərrahın belə deyir də, yəni statusundan, professor və yaxud nə, kim olur, nə qədər yaxşı işləyən olsa, açıq əməliyyatda zədələyə bilir, toxunur və o az da olsa travma verir damarlara. Burada zədələnmə ehtimalı, bəli, inkişafdan qala bilir, amma burada yoxdur. Deyərsə, yaxşı, qız uşağında, niyə? Qız uşağında da həmin yerdən bağ keçir. Məsəl üçün, bugün üçün bəlkə işləmişsiniz uşaqlıq sallanması. Niyə səbəblər yaranır? Bir səbəbi də baxırsınız ki, araşdırılıb artıq bunlar, tapılıb ki, uşaqlıqdan qasıq yırtığı keçirilmiş nərdəndir. Açıq əməliyyat zamanı yırtıq kisəsini bağlayanda o matqanı saxlayan, yəni uşaqı saxlayan bağda kəsilir, atılır. Və nəticədən kəsilir, yəni uşaqlıq sallanması baş verə bilir. Və bunlar artıq elmə sübut olunmuş bir hallardır və ona görə artıq bu metodlar üstünlükdür. Və biz 15-20 dəqiqə açıq əməliyyat kəsib, balaca bu boyda yer qalır. Biz onun dərini genişləndiririk, amma çıxanda dərini tikirik, balaca qalır. Yəni, istərsəmiz travmatik uşaq üçün. Və 15-20 dəqiqəyə biz 3-5 dəqiqə ərzində əməliyyat edib bitiririk iki tərəfi. Pasiyent ayılır, paltarın geyir, heç bir ağrı yox. Və bir gündən sonra hətta məktəbinə, baxçasına və yaxud hər bir yerə gedə bilir. Yəni, normal halında gəlir. Valideynlər sadəcə diqqətli olsun, qız uşaqlarında qasıq yırtığı görüldüsə, mütləq əməliyyat olunmalıdır. Yəni, əslində, valideynin gözləməsi gələcəkdə övladının ana olmasından, belə deyək, məhrum olmasına gətirib çıxara bilər. Yəni, övlad sahibi olmaya bilər sizin övladınız. Başımıza gəlib bir pasiyentimizdə. Bir pasiyent gəldi, 8 yaşında qasıq yırtığı və pasiyentə dedik ki, bu ən çox nədir? Yumurtalıq girir, çıxanda burulur. Pasiyent dedi, tamam, gəlsin. Və UZİ nəticəsində yumurtalıqların da ölçüsünün böyük olduğusu dedik. Hərçə bir il olar, bəlkə də əvvəl olub. Pasiyent getdi tamam əməliyyata, bir aydan sonra təcili şəkildə pasiyent gəldi yanımıza. Hətta bir ay olmaz, bir iki həftə olardı. Nə zaman qarında kəsikən ağrılar, artıq o yumurtaq girib o kisəyə, geri qaydanda burulub. Burulub. Deyil, birinci şiş var idi burada.
O şiş çəkildi, çəkildən sonra başladı ağrımağa pası uşaq. Artıq geri qaydanda yumurtalıq vurulub. Və 2 gün ağrıya gecikdiriblər. Yəni 8-12 saat keçdi, yumurtalıq çürüyür, qaralır. Və pasiyent bir yumurtalığından oldu. Yəni bunun nəticəsində. Orqanını itirdi. Bəli, yəni yeni yetmə qız uşağı, yəni 8 yaş cinsi yetişkənliyə çatma dövrünə yaxınlaşır. Bir yumurtalığı yoxdur və artıq bir yumurtalıqda 50% onun ana olma qabiliyyətinin azalması deməkdir. Gələcək illərinin puç olmasını bəli, gətirib çıxara bilər. Yəni hansısa bir səhlənkarlıq, hansısa bir ani, bir günün, bir saatin fərqi böyük rol oynayır. Aydındır. Bizə Zəmra müraciət edən hər kəsə təşəkkürümüzü bildiririk və Toğrul Həkimin əməliyyat etdiyi uşaqların valideynləri Zəmrullar təşəkkür də deyirlər. Təşəkkürlər yağır deyə bilərik. Çox sağ olun izlədiyinizə görə, diqqətinizə görə. Qısa bir reklam fasiləmiz olacaq. Qaydandan sonra həm bayaqki interaktivin cavabını öyrənəcəyik, həm də son bir neçə dəqiqə ərzində Toğrul doktorun dəyərli məsləhətlərini eşidəcəksiniz. Reklamlar. Biz adətən burada studiyada həkimlərimizlə hansısa müzakirə, məsələni müzakirə eləyəndə 3-cü kurs tələbələrinin sindromuna tutuluruq. Yəni, özümüzdə o xəstəlikləri axtarmağa başlayırıq. Düzdür, bugünkü problemlər yoxdur, amma indi danışacağımız bir məsələ məndə də var, ayağımda var. Barmaqların bitişik olmasıdır. Sindakteriya deyirlər buna. Bəzən əslində bu əməliyyat olunmalıdır. Yəni, yox, mən ondan daha rahat üzürəm. Siz əlbəttə ki, amma məsələn siz istərsiniz plajda biraz ayaqlarını gəzməkdən biraz çəkirsiniz. İstərsiniz kimsə görəndə aha gözü qarşısına ayaq olur. O məsələn daha çox olanlar da görmüşəm, onlar çəkinirlər. Amma var çox olanlar. Ümumiyyətlə var çox birləşik variant. Dırnaq da birləşib. Yox, məndə o qədər. O barmaqlar da belə əyri qalır. Siz onunla gəzə bilmirsiniz, yerə qoya bilmirsiniz. Onlar %100 əməliyyat edir. Funksiyasına təsir edir. Amma var ki, az bir miqdarı birləşik. Onlar heç bir təsir edə bilməz. Orada bir nümunəsini görürük. Baxın, bu dırnağa qədər birləşikdir. Baxın, burada dırnaq da birləşib. Tam burada ucuna çətindir gəzmək. Bu çətincə birləşir və bu barmaq üstdən belə görsənir sizə. Altdan tam bitişikdir. Yandan baxanda o barmaq belədir. Əyridir. Məndə bunun yarısı qədərdir. Bu yox, sizdə bu yəni belə bir şeydir. Bax burdakı kimidir. Baxın bu barmaqda da var. Biz buna heç dəymədik, ayırmadıq. Amma bu hal artıq barmaq belədir, yerə qoya bilmir və sümüklər əyri qalır, yəni əyri deformasiya olur, bitişir. Belə pasientlər 3-6 ay ərəsində əməliyyat olması, ayrılması daha məsləhətdir. Əməliyyat necə keçir? Deyərlər, hamı elə bir düz şəklində kəsib tikirik. Yox, kəssiz, mən onu fikirləşirəm ki, oradan dəri çatmaz. Aha, düz olmur. Ona görə bunu görsünüz, Z vari. Baxın, belə bir Z vari kəsilir. Və altdan da eyni Z. Onları sonra belə... Onların mişarının dişləri olur, elə bir şeydir. Bir-birini örtür. Yəni, bu şəkildə gəri tarazlayır və dəri defektin, baxın, bu şeylərdə bərpa eləyir. Nəticə etibarilə. Normal ayırır. Əslində, bu daha biraz ciddi, titiz bir əməliyyatdır, incə-incə olmasıdır. Amma yenə deyirəm, əslində bütün kitablar qeyd edir. Sindaktiliya varsa, bütün formalar əməliyyat olunmalıdır. Az birləşiklərə yox, deyir. Amma ciddi deformasiya olanlar 3-6 ay ərəsində olunmalıdırlar ki, niyə? Sümükdə əyilmələr baş verməsin. Məsələn, bu pasiyent 5 yaşında olsaydı, sümük belə qalacaqdı. Biz onu düzəltsək də bu barmağı belə qalır. Və məcbur travmatoloqdan sındırsın və yaxud nəsə düzəltsin, hansısa bir problem və yaxud məcbur cipsə qoysunlar. Nə qədər tez eləsəsə, o qədər daha yaxşı. Sümükdə əyriliyi baş verməmiş, barmaq düzgün formalaşmamış, yəni əyri formalaşmamış, əməliyyat olunub aradan qaldırılmalıdır. Çoxdur belə pasiyentlər, mən də görmüşəm böyük insanlarda əlbəttə gəzən, yüngül formalarında gəzənlər olur, problemdir. Amma ağır formaları yəni mütləq şəkildə əməliyyat olunmalıdır. Bəzən düşünürlər ki, heç bir narıçıq vermir, bəzisində kompleks yarada bilir. Bəzi insanlarda əlbəttə deformasiya verə bilir, bəzisində düzgün qoya bilmir, yerə ola bilmir. Hətta bir pasiyent bizə müraciət edir, barmağın arası qaşınır və bu onu qaşıya bilmir. Doktor, yəni, şikayəti. Və bu uşaq bir ay dağılır, imen o qaşınmaya görə. Başırsınız. Yəni, həqiqətən, barmağın arası qaşınır və onu qaşıya bilmir oradan. Çünki barmağın arası yoxdur, birləşikdir. İndi bunun beyninə mi psixolojidir, giribdir, necədirsə? Yəni, pasiyentin 4 yaşı var və o deyir, mənim barmağım qaşınır, mənim qaşıya bilmir. Biz ona əməliyyat elədik, həqiqətən əməliyyat elədik və ondan sonra o şikayət etdi. Mən həmin uşağın o barmağının arasında ilk dəfə qaşınmasını təsəvvür eləmək istəyirəm. Əzizi, bunun ləzzəti bizdən. Belə bir gülməli hallar da ola bilir, həqiqətən. Əslində, bizə gülməli gəlir, amma gülməli deyə bəşdə onu böyük bir özü üçün problem eləyir, psixoloji olub beynə. Bəşdə həqiqətən də biz bilmirik, çox böyük qaşınması var imiş bəşdə içəri. Bəlkə də ola bilir ki, nəsə bir şey. Bəzən içimdən gəlir ki, doktora sual verim, nə əməliyyat eləmirsiniz, doktor?
Yani uşaq cərrahiyyəsi necədir? Birisi də onu niyə soruşur? Çünki bayaq biz yırtıqdan danışırıq. Yırtıqdan, cinsiyyət orqanları, hər bir şey keçirir. Ağcərin danışırıq. Və bizi izləyən izləyicilər çox maraqlı bir məsələ ki, Toğrul doktor hər hansı məsələləri həll edir? Uşaq cərrahiyyəsində döş boşluq orqanları. Buna ağciyərlər, qida borusudur. Bəli, orada olan şişlərdir, bu maraqiyyətdir. Yəni, ürəkdən başqa. Ürəkdən başqa. Bəli. Qarın boşluğunda qaraciyər bağırsaqlar, yəni dalaqda, mədədə, 12 barmaq bağırsaqda. Məsələn, bir pasiyent hazırlayırıq əməliyyata, 12 barmaq bağırsağın yəni, çıxacaq hissəsi dardır. Pasiyent yaş yarım da yediyin fontan kimi qusur. Artıq keçmir. Keçmir, dardı, keçə bilmir. Əslində, ora çox çətin bir hissədir. Biz ona indi planlayırıq həftə sonunda bir böyük bir əməliyyat icra edək. Uğurlu olan inşallah. Yəni, bütün qarın boşluğunda yırtıqlardır, bağırsaqda olan problemlərdir, qış burun xəstəlikdir, anusda olan problemlərdir, anadan gəlmə qüsurlardır, qida borusunun olmaması, anus dəliyinin olmaması, bağırsaqların hissəvi olmaması, diafragmal yırtıqlar, ağciyərdə kistalar, sekvestr deyirik, sekvestr, ağciyər toxuması kimi toxuma kənarda yerləşib. Yəni, bunlardır. Qüsurlardan, yəni uroloji, androloji, bunlar hamısı uşaqların içində. Boğazdan aşağı, ürəkdən başqa. Ürək travmatoloji sümüklərdən başqa digər bir şeylər uşaq cərrahları baxır. Yəni, bütün dünyada artıq bu belə ixtisaslaşıb. Uroloji, hətta böyrəklər, sidik yaxarları belə onlara aiddir. Doktor, bayaq bir sual vardı, vaxtımız da azdır. Ananın keçirdiyi infeksiyon xəstəliyi uşaqda anadan gəlmə inkişaf qüsurları yaradar mı? Yarada bilir. Faizlərə baxırıq. Yaradır. 39% deyir, bəli, 35% xeyir, qalanları da sizin öhdənizə buraxır. Yaradır deyir. Yaradır. Bəli. Keçirilən infeksiyalar, atreziyalar yaradır, qida borusu atreziyası, anus dəliyinin olmaması yarada bilir, bağırsaqda olan hissəvi. Ən çox baxın, bu əl barmaqlarda birləşir, barmaq artıq ığı bunlar yaradır. Bəzən bunlar genetik də keçə bilir, daha çox genetik keçir, amma yaradır yenə belə bir halları. Və ən böyük infeksiya ürəkdə qüsur yaradır. Çox sağ olun, doktor. Təşəkkür edirik sizə. Tibb elmləri üzrə fəlsəfə doktor uşaq cərrahı Toğrul Ömərov qonağımız idi bugün. Və maksimum yararlanmağa çalışdıq bu müddətdən ki, doktorumuzun etdiyi əməliyyatlar barəsində tamaşaçılarımıza dəyərli məlumat ötürək, vacib olan məlumat ötürək və əgər bilirsinizsə, bunu bir təbliğat kimi hər kəsə deyin və hər kəsə bu barədə məlumat verin ki, bu əməliyyatlar Azərbaycanda həyata keçirilir.